Salam kanalıma, hoş geldiniz. Aziz ve değerli izleyicilerim, necəsiniz? İnşallah ki yaxşısınızdır. Bugün sizə Trendyol vasitəsilə necə sipariş edilir? Başdan sona hər şeyi bir-bir ayrıntısıyla başa salmaq istəyirəm. Smart Custom necə olunur, onu da başa salacağım. İlk önce Trendyol'a giririk. Gördüğünüz gibi yükləyəndən sonra belə bir sayfa açılır. İlk önce hesab eləmək lazımdır. İlk önce üye ol. Eğer hesabınız yoxdursa, birinci üye oldan başlanır. Üye olanda e-posta yazırsınız. Yazırıq. Məsəl üçün, mənim bir dənə hesabım var idi. Bunu yazıram. Daha sonra şifrə. Şifrə 7, ən azı 7 hərfdən oluşmalıdır. Məsəl üçün, bura Alsu Talibova yazaq. Gördüğünüz kimi, burada kadın ya da erkek olduğunuzu seçirsiniz. Mən kadın olduğuma göre onu seçirim. Ve buradaki bunların hamısını işaretleyirik. Ve üye ola basırıq. Deyir ki, rəqəm qoy. Yəni bir dənə 9 əlavə edirik. Ve üye ol. Gördüğünüz kimi, mənim e-postama doğrulama kodu gəlir. Sonra mən gedirəm, Gmail'ime girip e-postama girirəm. Gördüğünüz kimi, mən e-postuma geldim. Burada Trendyol'dan mənə e-mail gəlir və burada 6 rəqəmli şifre gəlir. 937005. Təzdən bura qayıdı, bu şifrəni bura yazıram. Davam etə basıram. Gördüğünüz kimi, artıq mənim yeni bir buranı yeniləyən basırıq, yəni yadda saxlasın. Gördüğünüz kimi, belə bir pəncərə açıldı. Bu mənim hesabım artıq yarandı. Daha sonra çatdırılma ölkəsi, əgər Azərbaycan istəyirsinizsə, buradan Azərbaycanın, Türkiyənizə Türkiyən. Amma mən Azərbaycanı seçirəm, çünki Azərbaycana sifariş etmək istəyirəm. Daha sonra ana sayfaya gəlib burada istədiyiniz hər bir məhsulu seçə bilərsiniz. Burada hər şey var. Qadın tutusu, qadınlar, kişi geyimləri, qadın geyimləri, uşaq geyimləri, evə aid nə istəsəniz buradan tapa bilərsiniz. Daha sonra məsələn bu şalları elə belə sizin üçün göstərmək istəyirəm. Bunu səbətə əkləyirik. Yəni burada razmerlər var. Razmerinizi düz yazmalısınız. Onu belə seçirsiniz və səbətə əkləyirsiniz. Daha sonra səbətə əklədikdən sonra gördüyünüz kimi burada mənə 70 TL indirim kodu, indirim uygulandı. Çünki Azərbaycana çatdırılma üçün uyğundur. Yaşıl işarə yoxdursa, deməli sizin bağlamanız, sifarişiniz Azərbaycana çatdırılmaya uyğun deyil. Gördüyünüz kimi burada 175 TL'lik məhsula bizə ilk alışverişdə 40% indirim olduğu üçün 70 TL indirim olundu və bu 145 TL olundu. İlk sifarişdə də kargo pulsuz olduğu üçün bu kargonu da bizdən istənməyəcək. Daha sonra gəlirik indirim kodu. Burada mən paylaşdığım indirim kodlarını bura yaza bilərsiniz. Məhsəl üçün bir dənə Şərqəl 10 kodu uyğulayaq. Gördüyünüz kimi 135 TL'ye düşdü və bizim indirim kuponumuz 80 TL oldu. Sadəcə daha sonra əgər istəyirsinizsə sizin 500 TL'lik alışveriş etməlisiniz. Məsələn, bunu da əlavə eləsək. Daha sonra sadəcə 500 TL'ni gördüyünüz kimi 500 TL tamamlandı. 500 TL tamamlandığı üçün mənə yəni 781 TL elədi. Sadəcə 500 TL olduğu üçün mənə 258 TL indirim olundu. Həm ilk sifarişdə 200 TL indirim və ayrıca indirim kodu və kargo pulu məndən istənmədi. Və beləcə 563 TL oldu. Bu 4 şal var. 563 TL elədi. Sonra səbəti onaylaya basırıq. Və burada öz adınız, soyadınız, telefon nömrənizi düz yazmalısınız. Hansı telefonu işlədirsinizsə, o nömrə sizin adınıza qeydiyyatdadırsa, o telefonun nömrəsini bura yazırsınız. Ad məsəl üçün Alsu Talıbova nömrənizi qeyd edirsiniz. Məsəl üçün mən belə-belə yazıram. Sonra ad, fin kodunuz. Fin kod şəxsiyyət vəsiqənizin 7 rəqəmi, əgər yeni nəsil şəxsiyyət vəsiqəsidirsə, orada fin kodu yazılır. Köhnə şəxsiyyət vəsiqənizdirsə, əgər alt tərəfdə orada yazılan bir axırıncı rəqəmi çıxmaqla qarşı tərəfə, yəni necə deyim, sol tərəfə olan 7 rəqəmi sayıb, o 7 rəqəmi bura yazmaq lazımdır. Məsəl üçün, bir dənə bizdə yalandan bura bir şey yazaq. Sonra bizim şəhərimizi seçirik. Siz hansı şəhərdə yaşırsa onu seçirsiniz. Mən indi məsəl üçün Sumqayıtda yaşayıram. Onun üçün buraya Sumqayıt yazacağım.
Rayon isə ya Corat ya Sumqayıt. Mən Sumqayıtı yazıram. Çünki mən Coratda yaşamıram. Sonra bura adresinizi yazır. Hansı adresdə yaşayırsınızsa onu yazırsınız. Düz yazmalısınız. Sonra adres başlığı burada. Necə deyim? Öz Sumqayıt yazaq. Sumqayıtda adres başlığı Sumqayıt. Amma düz yazın da. Mən sadəcə Sumqayıt yazıram. Siz bunu düz yazmalısınız. Sonra onaylayırsınız. Gördüyünüz kimi siz Sumqayıtdasınız. Və bu proqram konum, yəni konum gəl al nöqtəsi sizə Sumqayıtda harda ünvanları varsa onu sizə göstərəcək. Məsəl üçün, burada Süd Plaza'da Starex var. Sonra, daha sonra Dəmir Kargo var. Daha sonra burada bir kargo şişi ona basırıb. Burada Starex'dir. Sonra bu şirkətdə Vadidir. Mən ən çox Vadidən istifadə edirəm. Çünki Vadi mənim üçün daha yaxındır. Yəni, burada gördüyünüz kimi, burada sizə göstərir ki, hansı saatlarda çalışır, gördünüz, ona kimi göstərir, krarayında yerləşirsə, onun hamısını sizə göstərir. Bunun üçün, əgər siz hansı istəyirsinizsə, onu seçirsiniz və gəl al nöqtəsini seç. Seçəndən sonra, burada yazdım, gəl al nöqtəsini seç, ona basırsınız. Basandan sonra artıq siz burada Vadi Sumqayıt bunu eləməlisiniz. Yəni, əgər evinizə gətirmək istəyirsinizsə, onda əlavə pul ödəməlisiniz. Əgər gedib gəl al nöqtəsinə alasınızsa, heç bir pul ödəməyinizə ehtiyac yoxdur da. Yəni, əgər sizin ilk sifarişinizdə kargo pulsuzdur. Amma digər 2-3 daha çox sifarişlərinizə artıq gedib pul ödəyəsiniz. Daha sonra kas bilgilərinizi seçirsiniz. Ayı, yılı, cibibisini falan hamısını düz yazmalısınız. Daha sonra istəyirsinizsə bölə bilərsiniz. İstəyirsinizsə tək çəkim taksis kartınızı yazırsınız. Sonra bunların hamısını oxudun basırsınız və onayla və bitir. Yəni artıq sifarişiniz təsdiq olundu. Başqa heç eləməyə ehtiyacınız yoxdur. Sonra keçirik əsas məsələyə. Smart Custom. Əgər sizin bir Smart Custom-dan əgər qeydiyyatdan keçməsinizsə, onu sizə öyrədəcəm. Yazırıq bura Smart Customs və ilk olana giririk. Asan Login, Azərbaycan Dövlət Gömrük Komitəsi. Buna daxil oluruq. Burada Asan Login-ə basırıq və burada qeydiyyat sözü yazıb. Qeydiyyata basırıq. Sonra bunu qəbul edirsiniz. Bunlar şərtlərdir. Sonra siz şəxsiyyət vəsiqəsini seçirsiniz. Şəxsiyyət vəsiqəniz köhnədir, yenidir, ya da müvəqqəti və ya daimi yaşama icazəsi olanı seçirsiniz. Məsəl üçün, mənim şəxsiyyət vəsiqəm köhnə nəsil şəxsiyyət vəsiqəsidir. Burada yuxarıda yazılan, sizə göstərəcəm. Bəli, köhnə şəxsiyyət vəsiqəsində yuxarıda yazılan nömrəni qeyd edirsiniz. Sonra aşağısı fin-i yazırsınız. Fin dediyim kimi, köhnə nəsil şəxsiyyət vəsiqəsində axırdan birincinin çıxma şərti ilə qabağa doğru 7 rəqəmi yazırsınız. Yəni, başdan düz yazın rəqəmləri, yəni soldan sağa doğru yazmalısınız. Daha sonra irəlini basırsınız. İndi mən bunları doldurum. Mən nə idi şəxsiyyətimin? Bəli, indi sonra gəlir ki, siz öz nömrənizi seçin. Mən məsəl üçün bunu yazıram. Bura nömrənizi yazırsınız. İrəli düyməsi sıxırsınız və sizin telefonunuza həmin nömrənizi şifrə gəlir. O şifrəni bura yazırsınız. Deməli, 274-86 mənim kodumdur. Amma siz fikir verməlisiniz ki, sizin elə bil ki, nömrəniz öz şəxsiyyətinizə qeyd olmalıdır. Yəni, öz şəxsiyyət vəsiqəsində aldığınız nömrə olmalıdır. Başqa nömrə yazsanız, o qeydiyyatdan keçirilməyəcək. Daha sonra irəlini basırıq və burada sizə şifrə istəyir. Bir böyük, bir kiçik və bir rəqəm olmalıdır. Məsəl üçün, mən belə yazmaq istəyirəm. Alsu 307, 3 dənə 7 məsəl üçün.
və irəlini basırım. Daha sonra mən şəxsi təsdiq edən sənədin yanınızda olması lazımdır. Sonra videoda zaman eynə papaq taxmamalısınız. Daha sonra kənardan suallara aydın şəkildə cavab. İndi bunu mən öz bibimə görə açmışam. İndi mən bunu bibimə gedəcəm, o eləsin. İndi mən sizə göstərəcəm ki, necə olur. Diqqət! Video qeydiyyat 20 saniyə ərzində aparılır. İlk 12 saniyə ərzində üzünüzü kameraya tutaraq ekran yuxarısındakı sualları səsli olaraq oxuyub cavablandırmalısınız. Adınız nədir? Adım Nərgizdir. Neçə yaşınız var? 30 yaşım var. Növbəti 8 saniyə ərzində isə şəxsiyyət vəsiqənizin ön tərəfini kameraya tutmağınız tələb olunur. Video qeydiyyat prosesi sizin cihazınızda lokal olaraq aparılır və ancaq siz davam et düyməsini seçdikdən sonra operatora göndərilir. Daha sonra isə əgər bayaq göstərdiyim kimi, əgər Smart Custom-la əvvəlcədən qeydiyyat keçmişsinizsə, amma parolunuz yadınızda deyilsə, onda bu zaman təzədən Smart Custom-a girirsiniz. Burada asan login var. Buraya basıb identifikasiya nömrəsi ilə daxil edir. İdentifikasiya nömrəsi dediyim kimi şəxsiyyət vəsiqənin FIN nömrəsidir. Bunu buraya qeyd edirsiniz və şifrəni unutmuşsunuza basırsınız. Təzədən bir də identifikasiya nömrənizi yazırsınız və burada özünüzə aid nömrəni bura yazırsınız. Gəlini basırsınız. Gördüyünüz kimi indi təsdiqləmə kodu gələcək. Təsdiqləmə kodunu olduğu kimi ora yazırsınız. 14, 12, 22 və təsdiq edirik və yeni şifrə oluştururuq. Daha sonra Smart Custom-da da qeydiyyatdan keçdikdən sonra sizin bağlamanız paketlənəndə artıq sizə onay kodu gələcək. Bu onay kodu da onay gələcək. Bu da mesajlarınıza hansı kargo şirkətinizə o sizə belə bir mesaj göndərəcək ki, bağlamanız xarici operatora daxil olmuşdur, bağlamanızı Smart Custom-da bəyan etməlisiniz. O zaman girirsiniz, baxırsınız ki, hansı sifarişiniz bəyan istəyir və onu yəni neçə sifariş etmişsinizsə, məsələn 187.99 TL. Bunu ora yazıb orada da Türk lirəsini seçməlisiniz. O barədə bir dənə video var, onu bura əkləyərəm. Ona baxarsınız. Bağlamalarım budur və bəyan edilməmişlər var. Bura özü gəlib düşəcək. O zaman bəyan edirsiniz. Gördüyünüz kimi bəyan et yazılır. O düyməni sıxırsınız və açılan pəncərədə öz nömrənizi qeyd edirsiniz və irəli düyməsini sıxırsınız. Daha sonra isə hansı şirkət tərəfindən gəlir, o falan gəlir, onun da irəlini basırsınız. Daha sonra əlavə məlumat. Məlum daxil olduğu əsas qrupu seçirsiniz. Məsələn, elektronikadır, ya paltardır, ayaqqabıdır. Bunu düz seçmək lazımdır. Seçəndən sonra isə Türk lirəsi ilə neçəyədirsə onu düz yazmaq lazımdır. Məsəl üçün, mən 97 TL 47 lirəyə almışam. Onu belə yazırsınız. Türk lirəsi seçirsiniz və əlavə edirsiniz və təsdiqlə. Sonra orada bəyannamədə yanlış məlumat verdiyimiz üzrə onu işarələyirsiniz və təsdiqlə artıq sizin sifarişiniz bəyan edildi. Sonra Vadi şirkəti sizə əgər sifarişiniz gəlib Azərbaycana çatıbsa, o zaman sizə bir daha mesaj göndərəcək ki, filan nömrəli kodunuz, yəni bağlamanız Sumqayıt filialındadır. Gəlib onu yaxınlaşıb təhvil ala bilərsiniz və belə. Gördüyünüz kimi mənə də belə mesajlar gəlmişdi. Daha sonra gedirsiniz, bağlamanızı alırsınız. İnşallah bu videom yararlı olar. Bacardığım qədər doğru anlatmağa çalışdım. İnşallah başa düşərsiniz. Hamınıza yararlı odlar. İndirim kodları da dediyim kimi Instagram'da bloggerlər paylaşır. Bu mənim Instagram səhifəmdir. Gördüyünüz kimi. Burada mən
bura girib bütün bloggerləri burada takip edirəm. Sırf sizin üçün ki, burada endirim kodları olanı sizinlə paylaşa bilim. Görüm, kimsə endirim kodu paylaşmışdır. Nəcibi, məsələn, bugün endirim kodu paylaşıb. Bu endirim kodu 3 gün davam edir. Nəcibi 10 kodu ilə 10% endirim əldə edə bilirsiniz. Yaxud mən bayaq yazdığım kimi Şərqal 10 kodu ilə də 10% endirim qazana bilərsiniz.